Səhər yola çıxacağıq. Ona görə indidən enerji ehtiyatımızı görməliyik. Hazırda 45 faizimiz var və amperi aşağı salırıq ki, asta-asta sürətlə yığsın 80%-ə qədər. Səhər görüşərik. Cənanla məni yanına saldı. Səhər saat 8-in yarısıdır. 100% enerjimiz var. Çıxırıq yola. ...43%-lə çatdıq. 15 minutes later. 90 faizimiz oldu. Yolumuza davam eləyək. Beşləri yüklədik. Bir dənə yüngül var, ənənəvi göy əskimizlə bunları təmizləyək. Sus məsələ. O da hər dəfə siləndə açılır. Və biz hazır. 73%. ...25 faizlə çatmışıq. Nice.